Qarabağ savaşından qayıdandan sonra Elnur əlacsızlıqdan Bakıdakı qul bazarı deyilən yerlərdən birinə üst tutub. Deyir ki, əvvəllər dizayn işləri ilə məşğul olub. Müharibədən sonra astrada iş tapa bilməyib, məcbur Bakıya gəlib. Yəni mən bazara çıxan adam deyiləm. Mən yəni axırımda və işlədiyim düz deyil. Çoxsu qıraq, mənim işlərim var, çöl işlərdi. Bu istirahat qəti mənə olmaz işləmək. Yəni sərin, küləkli havalarda yavaş-yavaş. Yavaş-yavaş işləmək. Yəni hörgü işidir, tamet işidir, kafel işlərdir, işləyə bilərəm. Amma mənim vaxt işlərim var, çöl işlərdir, işləyə bilmirəm. Bir səbəbdən da işləyəməyəndə də kirayə, evi, ev olur, yemək olur, orsu, bursu, xərci, mərci. Elnur deyir ki, Astarada onu 2 az yaşlı uşağı gözləyir. Martdan bəri, Bakıya gələndən bəri nə onlara pul yollaya bilib, nə də yol pulu tapıb yanlarına gedə bilir. Orduya könüllü yollanan, Füzulidən Şuşaya qədər döyüşən Elnur deyir ki, bədənində ağrılar var, müalicəsi üçün də pul qazanır. Prezident administrasiyasına müraciətdən sonra Astara şəhər rəhbərliyi ona 100 manat yardım edib. Mən də açıq edeyim ki, yol pulum da yox idi üstündə, mən də ehtimal götürmüşdüm ki, gəlib qayıtmağıma. Amma da 40 manat göndərib getdim, icraya yaxınlaşdım. İcra mənə sənədə qol çəkdirdi, sonra mən 100 manat pul verdi, desə kömək edərəm. Sonra Mehriban xanımın cavabını yazmışdı ki, mənim də maddi yardım göstərmişdi. Mənə 100 manat verdiyinə görə maddi yardımıdır. Elnur deyir ki, döyüş sənədləri itib. Ona görə də hələ ki, nə əlillik pensiyası ala bilir, nə də ki, yaşat fondundan verilən yardımları. Hələlik Bakıda iş yoldaşları ilə bu kiçik mənzildə qalır. O deyir ki, bədənində ağrıları var. Amma bununla belə asta-asta olsa da işləyə bilir. Əgər uyğun iş olarsa, həyatı xeyli qaydasına düşər. Hərbi jurnalist Səxavət Məmməd deyir ki, müharibədən sonra veteranların azı 80% işsiz qalıb. Məsələn, müharibə dönəmində mən dəfələrlə o ərazidə olarkən, məsələn, döyüşə getməmişdən qabaq hərbiçilər həmişə deyirdilər ki, əsgərlər və yaxud da ki, biz yəqin ki, müharibədən gələndən sonra bizə yəqin işlə təmin edənlər də biz gəlmişik və belə deyək də, torpağımızı işğaldan azad edirik. Yəni, bu güzəştlər onlar bizə işlə təmin edənlər. Təbii ki, biz də orada deyirdik ki, hə, onlar. Çünki biz də başqa şey düşünürdük ki, həqiqətən də müharibədən sonra tamam fərqli şeylər görəcəyik. Amma müharibə bitdi, müharibə bitməklə bütün o istər cəmiyyətlə, istər cəmiyyətin birliyi, istər dövlətin cəmiyyətlə, xalqla birliyi məsələsi bir anda başladı yenidən köhnə vəziyyətə qayıtmağa, parçalanmağa başladı və eyni məsələ davam elədi. Yəni qazilərin hazırda çox ciddi, yəni çox ciddi problemləri var. İş problemləri də yəni ən ciddi problemlərindən biridir. Səxavət Məmməd deyir ki, əgər dövlət bu şəxslərin qayğısına qalmasa, sosial gərginlik daha da artacaq. O deyir ki, veteranlar həssas olduqlarından işsiz qalmaq onlara xüsusilə pis təsir edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talıblı deyir ki, Elnur Rüstəmovun niyə Astarada iş tapmadığını araşdıracaq. O bildirir ki, Ümumilikdə Nazirliyin məşğulluq idarələri müharibə veteranlarına seçim vaxtı öncəlik verir. Post-müharibə dövrü ərzində adını çəkdiyim kateqoriyadan olan vətəndaşlarımızın 4666 nəfəri özünün məşğulluq proqramına cəlb edilib, onların bir qismi artıq aktivlərlə təmin edilib. 430 nəfər əmək haqlarının bir hissəsinin birgə maliyyələşdirilməsi proqramda daxil olmaqla işə düzəltmə proqramına cəlb edilib və göndəriş verilib onlara. 930 nəfəri də haqqı ödənilən ictimai işlərə cəlb edilib. Fazil Talıblı bildirir ki, müharibədən zərər çəkmiş həssas qrupların məşğulluğunu artırmaq üçün tədbirlər planı da hazırlanıb. Jurnalist Səxavət Məmməd isə deyir ki, reallıqda işsizlikdən şikayət edən veteranların sayı qat-qat çoxdur. ABŞ ordusu sıralarında bir sıra döyüş zonalarında xidmət etmiş. Steven Wilson hazırda Çexiyanın paytaxtı Praqada ali təhsil alır. Onun təhsil haqqı və ev kirayəsini veteran olduğuna görə ABŞ dövləti ödəyir. O deyir ki, təhsildən başqa ABŞ-da hazırda işə götürənlər də veteranlarla işləməkdə maraqlıdırlar. Veteranlar hiss edirlər ki, onlara yüksək dəyər verirlər. Dostlarım qaydanda hörmətlə qarşılandılar, iş tapdılar. Əksər şirkətlər hesab edir ki, əgər sən orduda olmasansa, bu o deməkdir ki, sən intizamlı, iradəli adamsan. Şirkətlər buna dəyər verir. Məsələn, Starbucks. Başqa şirkətlər də var ki, veteranları işə götürməyə üstünlük verir. Qarabağ müharibəsi döyüşçüsü Elnur isə hər gün Bakıda qul bazarına yollanır. Deyir ki, ona azı 200 manat lazımdır ki, paytaxtdakı borclarını bağlasın, Astaradakı uşaqlarının üstünə əli boş qayıtmasın.